Abel Ruiz'in. Santi Denia heyecanlı da. Nicolas Vuyoz. Serkin Gomez'le mübarizə aparırdı. Gabriel Barres'dan topu alırlar. Orasının sayəsində aldılar. Ancaq yox, dəstək gəldi. Abel geriyə. Aymar Oras. Sola çevirdi. Saxlamadan vurdu zərbə. Əla bir gol Juan Miranda. Möhtəşəm bir gol. Mükəmməl bir zərbə Juan Miranda'dan. Və bu dəfə artıq Amir Saifi heç nə edə bilmir. 2-1. İspanlar yenidən hesabı öz xeyirlərinə dəyişirlər. Maçın 103-cü dəqiqəsində. Aymar orasını ötürməsi. Saxlamadan vurdu. Dərhal. Cərimə meydançasına doğru sığıyan Juan Miranda. Cərimə meydançasının kənarından. Əla bir zərbə. Burada təmas da olmuş. Top istiqamətini dəyişmişdi. Təkrarda görünür. Levin Blum topun istiqamətini dəyişmişdi. Sveçrəli müdafiəçi və bu da Arnaud Tenas'ın epizoda reaksiyası. İncə Eykatan Uças Kamiyasdakı vəziyyətə baxırıq. Necə reaksiya verdilər? Onlar yenidən hesabda irəlidədilər. Ancaq yenə də Sveçrəli hesabdan sınmaya tələsməməliyik.